kızlar getiriyor. Ben diyorum sence hiç adam çok olur basa basa olur. Hiç o bazen uşaqları otuzdurmağa da bir yer olur. Hamı görür ayak üstünde ne bileyim yıkıla duramıyor için bir tercih çatırlamayın. Havanın soyuq və qaranlıq olmasına baxmayaraq Bakının Bahar qəsəbəsində yaşayan məktəblilər ya dayanacaqda avtobus gözləyir, ya da dolu avtobuslarla yarı yuxulu məktəbə tələsirlər. Sözgedən yaşayış yerində 1700-ə yaxın ailənin yaşamasına baxmayaraq valideynlər övladlarını digər qəsəbədəki məktəbə aparmalı olur. Sakinlər bildirir ki, qəsəbədə məktəb olmadığından səhər saat 6-da uşaqlarını yuxudan oyadırlar və birinci dərsə gecikməmək üçün 8-ə işlənmiş artıq dayanacaqda avtobus gözləyirlər. Məktəb əlbəttə ixtiyari olsun. Uşaqlar palçıqa bata-bata niyə getməlidir? Rövsana, ya Suraxanaya, ya hərəsi bir yana səfələnir. Niyə getməlidir? Bizim bu qoyda qəsəbədir. Əhalisi də çoxdur, uşaq da çox gedir məktəbə. İstəyərdir məktəb olsun, istəyərdir bağça olsun. Yollarda görməçələrdən keçmək mümkündür. Qəsəbənin digər sakinləri də məktəbin olmamasından gireylənir. Onlar bildirir ki, yolun uzaq olması azmış kimi, avtobusların get gəlməsi də uşaqların təhsil almasına maniyədir. Digər problem isə ailədəki uşaqların sayı ilə bağlıdır. Mən özüm valideynəm, 2010-dan yaşayıram. Açılmaya yaxşı idi, çünki gedib gəlmək olmaz. Hər gün bu körpələr məktəbə getməlidir, gəlməliyik. Nədir? Hövsana uşaq aparmalıyıq, gətirib qoymalıyıq, aparmalıyıq. Yəni ki, mən də istəyərdim ki, bir məktəb olsun. Hər gün mən bu yolu 4 dəfə gedib gəlirəm. 35 qəpikdən vurun görün. Günə mənə 3 dənə uşaqdır. Günə mənə elə 5 manatım lazım. Gəlir uşaqlar. Gələndə marşrut problemi var. Özü marşrutların da burdan Hövsana gedən marşrutların da intervalı da biraz hardasa 20 yarım saat belə, 20 dəqiqə yarım saat falandır. O da yəni çata bilməyən uşaqlar üçün artıq hansı birinci dərsin buraxılması deməkdir. Yuxarıdan gələn hansısa 2-3 kilometr piyada gələn uşaqlar da var. Hansı ki biz biraz bir qabaqdan gəldik amma o tərəfdən gələn uşaqlar da var. Məcburən biz böyük uşaqları da belə valideynlər aparmalı olur çünki artıq onu tək buraxa bilmirlər. Yolun uzaqlığı biraz xəstələndi falan getmək istəmirlər. Nə bilim çox yorulurlar. Mən saat 6-dan qaldırmalı oluruq ki, saat 8-in yarısında məktəbinə çatsın deyə. Əgər burada məktəb olsaydı təbii ki 7-də qalxıb 5-10 dəqiqədə hazırlaşıb gələ bilərdi. Amma biz əslində 6-da 6-ya qalmışdan qalxıb hazırlaşırıq. Biz də məcbur olmuşuq, şofer tutmuşuq, adam aparır, belə deyək də, bir uşaq üçün 70 manata aparır, gətirir. Mövzu ilə əlaqədar Təhsil Nazirliyindən və İcra Hakimiyyətindən açıqlama almaq mümkün olmayıb. Təhsil eksperti Elşan Qafarov deyib ki, məktəblərin az olmasının səbəbi bəzi qurumların operativ işləməməsidir. Səbəb odur ki, müəyyən qurumların operativ işləməməsi. Vəsvəsinin öhdəsinə doğru düzgün gəlməməz. Məsələn, bu çox böyük çətin bir şey deyil ki, yəni biz artıq bir elektron sistemdir, təhsil mərkəzləşdirilmiş informasiya sistemidir və bunun üçün hansı məktəblərə baxış keçirməyə ehtiyac yoxdur. Sistemi vuranda biz görürük ki, hansı məktəblərin ərazisi nə qədərdir, sinif otaqlarının sayı nə qədərdir və orada şagird sayı nə qədərdir. Və orada problemi həll etmək üçün məktəb tikintisi lazımdır və Təhsil Nazirliyi yerli rayon icra hakimiyyətlərindən bir yerdə məsələni araşdırmalıdır. Nazirlər Kabinetini ölkə rəhbərliyi səviyyəsində qaldırmalıdır. Çünki hər ilin büdcə hazırlığı artıq avqustun sonu sentyabrdan başlayır büdcənin hazırlanması və bu məsələ büdcəyə daxil edilməlidir. Gəlirsən palçığa bata. Nə bilim, gedirsən təmizləmişdir, dəyişməli olursan, təmizlənməli olursan ki, ya məktəbə gedirsən, ya işə gedirsən.